Həkim toksikoloq doçent İsmayıl Əfəndiyev. Deməli bu gün 7-8 radələrdə toksikologiya mərkəzində Respublika Narkoloji Dispanserinə zərər çəkən 3 nəfər xəstə daxil olmuşdu. Onların vəziyyəti yüngül və orta ağır dərəcədə olmuşdu. Ambulator şəkildə xəstələrə də yardım göstərilən sonra xəstələr geri müalicəni davam etmək üçün stasionara göndərilmişdi. Hal-hazırda şöbədə həmin zərər çəkən yerdən bir xəstə yoxdur. Əlavə olaraq bir nəfər müraciət eləmişdi saat 10 radələrdə. Bu da ki, həmin deməli narkoloji dispanserdə işləyən gözətçi insan müraciət eləyib, ona da yardım olunub göndərilib. Adları, soyadları, yaşları ilə bağlı. Belə hansı yaşlarda? Deməli, mən sizə dəqiq deyə bilərəm. Deməli, xəstələr orta yaşda olubdu. 35-40 yaş arasında. Həmin işçi də olmuşdu 38 yaşında. Adlarını, soyadlarını çəkmək bir qədər tibbi etika nöqteyi nəzərdən düzgün deyil. Çox sağ olun, təşəkkür edirəm. Buyurun.